Azərbaycan rejissorunun lentə aldığı Çölçü filmi mötəbər beynəlxalq kinofestivallarda mükafatlar almağa davam edir. Film bugünə qədər 45 beynəlxalq kinofestivalda 20 mükafat əldə edib. Sonuncu dəfə ekran əsəri Cornwood və Ledge Dort festivalında 4 mükafat qazanıb. Belə festivallar Azərbaycan kinematografiyasının tanıdılması üçün gözəl platforma sayılır. Hal-hazırda biz belə fəaliyyət istiqamətlərinə ehtiyac duyuruq. Biz belə festivallarda böyük məmnuniyyətlə iştirak edirik. Əsas ideyamız bu filmlə nəinki tamaşaçıya, eyni zamanda dünya arenasına çatdırmaq istədiyimiz ismarıcıdır. Ekran əsəri real hadisələr əsasında lentə alınıb. Filmdə gənc çölçünün həyatından bəhs edilir. Sujet xəttinin əsas mesajı qloballaşmaya baxmayaraq mənəvi və mədəni dəyərlərin qorunub saxlanmasıdır. Filmin Birləşmiş Ştatlarda keçiriləcək Phoenix Kinofestivalında iştirakı üçün müraciət edilib. Eyni zamanda ekran əsərinin Livanda və İranda keçiriləcək festivallarda da iştirakı gözlənilir. Günlərin bir günü bir yerdə oxudum ki, dəvələrin çox qəribə xüsusiyyətlərindən biri. Məsəl üçün, bir ana dəvə dünyaya balasını gətirir, amma onu qəbul eləmir. Bu vaxtı həmən o dəvənin sahibi mütləq gəlib ona and içməlidir. Mütləq duz çörəyə and içməlidir, sid qürəkdən and içməlidir ki, həqiqətən bu bala onundur. Onda o dəvə, nə qədər qəribə də görünsə, öz balasını qəbul edir. Bax, oxuduğum bu məlumat məndə bütün bu filmin, ssenarinin mənzərəsini yaratdı. Cəlaləddin Qasımovun almanların Azərbaycana köçmələrinin 200 illiyinə həsr olunan Şollerin arxivi bədii filmi də beynəlxalq festivallarda tanınan filmlərdəndir. Bundan öncə film Amsterdamda keçirilən North Holland European Cinematography Awards festivalında 2 mükafata sahib olub. Ekran əsəri ən yaxşı dram filmi və ən yaxşı bədii film nominasiyasında qalib olub. Şollerin arxivi filmi 25 festivalda uğur qazanıb. Onlardan biri Hindistandır, biri Yaponiyadır, qalan hamısı Avropadır, Amerikadır. Filmdə Azərbaycan mədəniyyətindən, Azərbaycanda qonaqpərvərliyindən, tarixindən, film həm 41-ci səhnələr çəkilir, 45-ci səhnələr çəkilir, 87-ci və bugünkü gün səhnəsi gedir. Mark Şollerin nəvəsidir və babasının məsləhəti ilə, yəni gəlir Azərbaycana həmin o arxivi tapmağa və filmin axırında bu məlum olur ki, sən demə ən böyük elə yəni sürpriz Şoller öz nəvəsini bura göndərməkdə bunun bacısını tapması olur. Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasının direktoru Müşfiq Ətəmovun sözlərinə görə, Azərbaycan filmlərinin beynəlxalq kinofestivallarda iştirakı yerli kinematografiyanın inkişafı üçün yaxşı zəmin yaradır. Təkcə bugün Azərbaycan filmləri dünyanın 50-dən çox ölkələrində göstərilir və bunların həm prokat olur, həm də bunlar özünün festival həyatını yaşayır. Və bu qısa müddət ərzində 200-dən çox, biz 50-dən çox dövlətdə 200-dən çox beynəlxalq festivalda iştirak etmişik ki, bu da Azərbaycan peşəkar kino məktəbinin qorunub saxlanmasında, inkişaf etdirilməsində çox bir güclü bizə stimul verir. Azərbaycanın kino nümayəndələri gələcəkdə də ölkə hüdudlarından kənarda yerli filmlərin tanıdılması istiqamətində təbliğat işini davam etdirəcəklərini bildiriblər. Orxan Mədəlov, Esmir Əliyeva, İlkin Mehdiyev, CBC.